gəldim, alış-veriş elədim və alış-veriş nəticəsində müəyyən endimlər əldə etdim və ən əsası 10.000 manatlı lotereyada iştirak etmə şansı qazandım. Festival ərəfəsində iştirak edirəm, bir sürü alış-veriş edirəm və bu alış-veriş nəticəsində endirimlər qazanaraq Albanın Shopping Festival lotereyasında iştirak edirəm. Gəldim müxtəlif mağazadan alış-veriş etdim və endirimdən, hədiyyələrdən yararlandım. Siz də gəlin endirimlərdən yararlanın, alış-veriş edin və 10.000 manatlıq kampaniyada iştirak edin.